Bugün Prezident İlham Əliyevin imzaladığı sərəncamla Xaçmaz rayon İcra Hakimiyyətinin 81 yaşlı başçısı Şəmsəddin Xanbabayev vəzifədən azad edilib. Dövlət başçısının imzaladığı digər sərəncamla Elnur Rzayev yeni icra başçısı təyin edilib. Qeyd edək ki, Elnur Rzayev daha əvvəl Gəncə şəhər İcra Hakimiyyəti başçısının birinci müavini vəzifəsində çalışıb. O, 1980-cı il təvəllüdlüdür.